Ne səbəbə mənim oğlum işləməsin? Başqa ölkədən gələnlər üçün burada təşkilat yaradılsın, onlar işə qəbul olunsun. Biz isə atılaq, nə edək indi? İraqdan gələnin yerinə biz gedək ora. Də Gürcüstandan gəlirlər bura, biz Gürcüstana gedək. Kimin evi harda zəhmət çəksin, orada işləsin. Orada iş verin. Uşaqlarımın dərdi mənim əf eləyir. Düzün deyirəm sizə, deməm ki, indi kim göstərsən, kimsə baxıb eləyib eləsə deyəcək. Sədə nə danışırlar, onun evini yıxasırlar, cəhəndəmə yıxsınlar. Heç kimlədən qorxu eləmirəm, Allahdan başqa. Heç kimlən 67 il yaşamışam bəs. Olmaram, olmaram, çarçısına. Bıraxdılar araya bu axmaq müğənniləri, çılpaq oynayanları, bunlar da əxlaqsız yazmaqla məşğuldur. Nədir bu? Bu dövlətin yazısı varsa baxdım buna. Axşam televizorda çıxış eləyir ki, Azərbaycanlıyıq, müsəlmanıq, belə hansı? Amerikada deydilər bir dəfə. Heç oxşamır ki, siz müsəlmansınız. 4-5 müğənni var, əxlaqsızlığı yaymaqla məşğuldurlar. Bu adamlar əxlaqsızlığı yaymaqla məşğuldur Resulqada. Niyə buna baxan yox? Niyə belə adamlar əməkdar artist, xalq artisti verilir adı? Nəyə görə? Kimdir onlar? Başda oturan rəhbər. Əbülfəz Qarayev kimdir? Küçədə tola gəzdirən olub. Görmüş ki, bunu gətirib idman naziri qoymuşlar. O kimdir idman naziri olur? Olimpiya çempionları var, dünya çempionları var, Avropa çempionları var. Niyə onları o işlədik? Başqa adamlar oraya gəlib təyin olunur. Bu Resulkan səhvini kim düzəldəcək? Bu prezident nə üçün baxmır buna? Yani bunlar hər yerdə özlərini tərifləyirlər ki, hörmətli prezidentimiz, nə bilim, başqa şeylər belə ilə bundan yaxşı yoxdur. Prezident çıxışlarında gördük, o cavan oğlan o ağız fərd nə dedi? Siz yenə cəmadı müharibəyə sürüklüyü, siz yenə adam qırılacaq. O deməkdir, yəni torpaq verildi, qutardı, demək müharibə olmayacaq, eləmirik. Erməni də bunu eşidir hamısını, yaxşı, belə söz deyərlər mi? Belə səhvə niyə yol verirsiniz? Eləmirsən, eləmə. Cəhəndəm olsa da bilir ki, bu 5 rayon sizin vaxtınızda gedib. Ay yoldaşlar, ay yoldaş deputatlar. Sizi siyahıya yazıblar deputatlığa, siz elə bilirsiniz ki, sizi deputat seçiblər. Heç kim bunu demir. Hamı bilir ki, boş söhbət. Siyahı ilə də deputat seçilmək. Nə vaxta qədər belə olur? Nə vaxta qədər fikirləşək ki, gün ortaya görəsən nə yiyəcəyik? Görəsən nə alaq? Görəsən necə eləyə pulumuz çatsın? Ölüyə xeyir şey, necə gedək gələk? Olmaz, belə olmaz. Xalqın tərəfində olun, heç nədən qorxmayın. Soy öldürsünlər, çıxar. Onki də yaxda olan da hamdan öldürsün. Atı qalın. Ona görə deyirlər, az ol kişi olun.